Qardaş, necə oldu Azərbaycanda rafizlik, daha doğrusu rafizlər yayıldı? Buna çox uzatmayasam, qısa belə cavab verim. 1500-cü iləcə, yəni 15-ci əsrəcə miladı ilə Azərbaycan fəth edilən gündən, sahabələr tərəfindən fəth edilən gündən ta 5 əsr bu vaxtaca sünni dövləti olub. Ta ki, Şah İsmail Xətai gələnəcək, Səfəvi dövlətini quranacaq. Nəinki Azərbaycan, hətta İran da. Nəinki Azərbaycan, hətta İran da. Və Şah İsmail Xətaidən qabaq ki, Azərbaycan dövlətlərinə bax, Şirvanşahlar, Ağqoyunlular, Qaraqoyunlular, bütün bu dövlətlər sünni kimliyə sahib olur. Və həmçinin orta əsrlərdə, yəni Şah İsmaildən qabaq, Səfəvilərdən qabaq, Azərbaycanda yaşayan bütün təfsirçilərə, hədis əhlinə, fəqihlərə baxın və ya qarilərə və ya ravilərə hamısı əhlüsün alimləri oldular. Və əksəriyyəti də Şafi məzhəbində oldular. Və bir qismi də həmbəli. Bugün biz, məsələn, Misrə, Saudiyaya, İordaniyaya, Yəmənə, Omana, ora-bura, Ərəb ölkələrində gedirik elm almaq üçün və vaxt var idi o ölkələrdən Azərbaycana elm almaq üçün gələnlər olub. Və məşhur Azərbaycanlı alimlər olub, İmam Zəhəbinin müəllimləri və ya İbn Kəsirin, məsələn, İmam Məlikin tələbələri olub, Abu Davudun şeyxləri olub, hamısı Azərbaycanlı. Və ya ən məşhur 6 hədis kitabından birisi İbn Məcə. İbn Məcə Qəzvindəndir. Əvvəl Xəzər dənizində bilirsiniz, Qəzvin dənizi gedirdi. İbn Məcə Qəzvindən olub. Rahimahullah. İbn Məcə Əl-Qazvini. Nisbəti də belə gedir. Və bugün Ərəb ölkələrində məşhur bir kitab var, bunu tələbələr bilir. Bəlkə də hər il 10 min tiraj nəçək olur həmin kitab. Ərəb dili, sarf elmində bir dərsliyidir. Təsrifül İzzi, müəllif Azərbaycanlıdır. Bugün ərəblər o kitabını ərəb dilini öyrənir. Kitabın müqəddiməsinə az orada yazılır ki, Azərbaycan diyarının məşhur alimlərindən, ərəbcə. Və ya Təbrizdən, məlumdur ki, 150 il bundan qabaq Təbriz Azərbaycan olur. Təbrizin böyük alimlərindən olub hədisçi. Onun kitabı var, Əl-Kəfi fi ulumul hədis. Əl-yazma olaraq kitabxanalarda qalırdı və Şeyx Albaninin tələbələrindən biri, Şeyx Məşhur İbn Həsən Əli Səlmən o kitabı götürdü, təhqiq edib çap edib. Neçə min tiraj neçə olub? Müəllif Azərbaycanlıdır. Və bugün Azərbaycanda Əl-Yazmalar İnstitutuna gedir, həmin kitablardan nə qədər kitablar qalır. Buxarinə şərh edən alimlər var Azərbaycanda. 15 cilt, 20 cilt. Həmin kitablardan bir qismi Azərbaycandadır, Əl-Yazmalar İnstitutunda var. Bir qismi Ələsardadır, kitabxanada, dünyanın ən böyük İslam kitabxanası. Bir qismi Suriyada, Zahiriyyə kitabxanasındadır. Və s. və ilə axır. Aydındır. Və o dövrdə bir dənə şiə alimi tapa bilməzsən. Ta ki, 1500-cü illərdə, yəni 15-ci əsrdə, artıq 16-cı əsr sayılır, yəni 16-cı əsrə keçəndə, miladi ilə, Səfəvilər dövləti quruldu Azərbaycanda və Azərbaycanla İran var gücünə şiələşdi. Yəni, Azərbaycan sünni diyarı olub. Yəni, bugün kimsə desə ki, məsələn, şiələrdən kimsə desə ki, biz öz dədə-baba dinimizə qayıtmalıyıq. Bəzən belə deyirlər. Biz də deyirik, bəli, öz dədə-baba dinimizə qayıtmalıyıq. Və çox qəribədir ki, Azərbaycan tarixindən danışanda bugün, məgər Azərbaycan tarixi 15-ci əsrdən sonradır, yəni Azərbaycan tarixindən danışanda ki, dədə-babalarımızın dini son 5 əsri nəzərdə tuturlar. Məgər Azərbaycan tarixi, yəni Azərbaycan dövləti 5 əsrdir yaranır. Və çox qəribədir, Səfəvilərdən sonra bir dənə elmə əsər verən olmayıb Azərbaycanlar. Çünki rafizliyi hara, elm hara.
Allahın dini üçün çalışmaqla. Nəinki elm sahəsində, hətta başqa sahələrdə də belə olur. Məsələn, Səfəvilər gəldi, nə elədi? O vaxtda iki dənə böyük dövlət var idi. Osmanlılar, Sünni dövləti və Səfəvilər Şiə. Osmanlılar kafir diyarlarını fəth edirdi, Avropanın. Kafirlərlə vuruşurdu, Səfəvilər də Osmanlılarla vuruşdu. Və Çaldıran müharibəsi oldu və Allah subhanahu aleyhə zəlil elədi. Və ləqəbi də qaldı Xətayi, Xətay edən. Və hətta nəql edirlər ki, məlumdur ki, Şah İsmailin hətta yoldaşını belə əsir almışdılar. Və onların arasında məktublaşma olub və Şah İsmail məktub yazır və məktubunda söyür. Bu məktublar qalır, muzeylərdə qalır, yəni əl yazma kimi qalır. Və həmsinin öz elçisi ilə bir bağlama göndərir Şah İsmaila. Şah İsmail göndərir Osmanlı Sultanına bağlama və bağlama içində də at peyni və üstündə də yazır ki, nüş olsun sənə. Ələ sabır. Və həmin Osmanlı Sultanı da bir bal göndərir, bal öz elçisi ilə, həmin elçisi ilə bal göndərir Şah İsmailə və üstündə də yazır ki, hər kəs öz yeriyindən ikram edir. Hər kəs öz yeriyindən hədiyə edir. Və kişiliyin çatırsa, qeyrətin əlindədir, gəl götür. Və sonra da deyirlər, qılıncı qoyur yerə və qələmə keçir. Şairli edir və belə və indi əlhamdülillah ayılıb. Yəni, bəzi yazarlar, tarixçilər ayılıb. Məsələn, son dövrlərdə mən özüm, məsələn, 2-3 ildə televiziyada baxmışam, artıq 5 dəfə, 6 dəfə Şah İsmail Xətayi müzakirəyə çıxarılıb. Və mövzu da belə qoyur. Şah İsmail Xətayi Azərbaycan millətinin dostu olub, yoxsa düşmən? Və cavaba da ehtiyac yoxdur, artıq aydındır. Millət ayrılır.